Tabiatın mucizelerinden biri de isti sudur. Kəlbər Cərdək. 15 dəqiqə axır, 15 dəqiqə dayanır. Görün təbiət nə gözəl möcüzələr yaradır. Öz halal kəlbəcərlərinə, ümumiyyətlə Azərbaycan xalqının, millətinə, Azərbaycanı sevənlərin hər biri. Möcüzədir, möcüzə. ...45-50 dərəcə istiliyində isti sudur. O başladı. Ve axmağa başladı. Təbiətin çox möcüzəsi var, amma belə möcüzə, isti su möcüzəsi Kəlbəcərdə yoxdur. Dünyanın heç bir yerində yoxdur. Kör aslana oxşuyur. Bu da Tərtər çayın mənbəyini buradan götürür. Tərtər çayın, möhtəşəm Tərtər çayının mənbəyi. Artır, get-gedə artır. Möcüzədir, möcüzə. Uşaqlar çimir. Bak bile.